hörmətli turistlərimiz və anbaan möhtəşəm Əli və Nino birləşməsini izləyirik saniyədə saniyə. Baxın, Batum şəhəri xüsusiyyəsindəyik. Artıq gördüyünüz kimi hər kəs bu anı gözləyir. Baxın, güzel görüntü. Vəli Vəliyev təşkilatçılığı ilə bu görüntüləri, gözəl görüntüləri görmək istəyirsə, yəni travel turlarına qoşulun və bu kimi Batum, Tiflis, Batfili kanyonları və Rize, Trabzon istiqamətinə, İstanbul, Kapadokya istiqamətinə inşallah turlarımızı izləyin və bizə qoşulun. Və artıq gördüyünüz kimi yerləşdilər. Arabiye dostu Batum yaptı. Bax, gəlib bu gözəl 2 nəfərlik, 4 nəfərlik, baxın görsün 2 nəfərlik, 4 nəfərlik və gördüyünüz kimi gözəl böyük yaxtalara binərək, istifadə edərək Qaradənizdə gözəl gəzinti edə bilərsiniz. Thank you.